Şəmkirdə körpələr evi uşaq bağçasının yenilənməsi prosesi davam edir. Rayon mərkəzi və Dəllər qəsəbəsindən sonra Çaparlı kəndinin balaca sakinləri də yenilənən uşaq bağçasında tərbiyə olunacaqlar. Bizim bağçanın əvvəlki şəraiti çox bərbat vəziyyətdə idi. Uşaqlarımız bağçaya həvəssiz gəlirdi. Onlarda soyuq olduqda bir valideyn kimi mən şəxsən uşağımı göndərmək istəmirdim ki, soyuqdur, şəraitsizdir. Ancaq indiki yeni vəziyyəti çox gözəldir, bizi sevindirir. Şəraiti var, uşaqlar həvəsdən gəlirlər. 47 il bundan öncə inşa edilən uşaq bağçası binasının bugünkü vəziyyəti valideynlər kimi kollektiv və balacaları da sevindirməyə bilməz. Bu Şəmkirdə cari ildə yenilənən sadəcə 4-cü müəssisədir. Belə bir bağçada özümüz də həvəsə gəlmişik. Olmayan şeyləri yaradırıq. Ona görə ki, bizdə heç nə yox idi. Binamız uçuq idi, çox bərbi halındaydı. 50 yerli olan uşaq bağçasında ikisi kiçik, biri isə məktəbə qədər hazırlıq olmaqla 3 qrup var. Tərbiyə müəssisəsində lazım şəraitin yaradılması gələcək nəslin sağlam ruhda böyüməsini hesablanıb. Yaxşı şərait yaradıb. Bir baxdı, heç kəs uşağı qoymurdu, biri də mən valideyn kimi. Amma şükürlər olsun ki, hal-hazırda bağça yaxşı təmin olunub, hamı o işə yaxşı yanaşır. Şəmkirdə tərbiyə müəssisələrinin maddi-texniki bazasının möhkəmləndirilməsi istiqamətində həyata keçirilən tədbirlər çərçivəsində şəhər 3 saylı və Kür qəsəbəsi 2 saylı körpələr evi uşaq bağçasının təmiri davam edir. Yaxın vaxtlarda rayon mərkəzində yeni tərbiyə müəssisəsinin inşasına başlanılacaq. Ümumilikdə Şəmkir rayonunda fəaliyyət göstərən 52 uşaq bağçasında 3000-ə yaxın balaca tərbiyə alır. Rəhəngiz Hacızadə, Natiq Hüseyin, Kamran Layıcov, Şəmkir.